Rusiya paytaxtı Moskvada Azərbaycan Rusiya Gənclər Təşkilatının sədri Leyla Əliyevanın təşəbbüsü ilə hər il olduğu kimi bu ildə 17 komanda arasında nə, harda, nə vaxt intellektual oyunu keçirildi. Bu ilki intellektual oyunun Bakı 2015 birinci Avropa oyunlarına həsr olduğunu bildirən Azərbaycan Prezident Administrasiyasının nümayəndəsi Natiq Əliyev Leyla Əliyevaya təşəkkür etdi. O, Azərbaycan dövlətinin gənclərə olan dəstəyini qeyd edərək, Azərbaycan gəncliyinin Rusiyada diasporun əsasını təşkil etdiyini vurğuladı. İntellektual oyunun aparıcısı Billur Bayquşun sahibi Dimitri Avdiyenko və Vladimir Antoxin idi. Elə suallar da Vladimir Antoxin və tanınmış nə, harda və nə vaxt oyuncusu Rövşən Əskərov tərəfindən hazırlandı. Beləliklə, Rusiya universitetlərindəki Azərbaycan qlubları, diaspor təşkilatları və birləşmiş komandalardan ibarət oyunda 36 sual səsləndirildi. Sona isə ən güclülər, Lomonosov adına Moskva Dövlət Universitetinin və Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutunun komandaları qaldı. İki komanda arasında davam edən yarışmada qalib Moskva Dövlət Universitetinin Azərbaycanlı tələbələr oldu. Tələbələr qarşısında Bakı Şən və Hazır Cavablar Klubunun üzvlərinin çıxışı isə tədbirə rəngarənglik qatdı. Sonda qaliblərə medallar və pul hədiyələri təqdim olundu.